Balıklar gedib hara? Gəlin sizə söyləyim mən hekayət. İnanın ki, bu olmuşdu həqiqət. Çəkməyirdik heç nəyin bax dərdini, bilməyirdik bu dünyanın qəmini. Bir-birinə həyan oldu qocalar, deyin görüm nə görmədiyi analar. Hər təamdan inan onlar daddılar, bir-biri ilə bax mehriban oldular. Kütüm, xəşəm, sazan qızıl balığı, bizə bəxşiş etdi göylər xalığı. Küləkli gündə dənizə gedərdim, sahildə can verən balıq görərdim. Yığardım onları mən bir səbətə, gətirərdim balıqları həyətə. Yarısını hovuza bax atardım, qohumlara balıq pay aparardım. Çəkərdik şişlərə bu balıqları, pişiklər də yeyərdi qalıqları. Yedikcə inanın bəh-bəh deyərdik, Allahıma hər gün şükür edərdik. Qocaların gözü doyubdur artıq, yemişik inanın bolluca balıq. İndi artıq biz balıq tapmayırıq, hara getdi balıqlar anlamırıq. Uşaqlar, körpələr zəif görürlər. İnanın onlar balıq yeməyirlər. Hardan alaq yaxşıca balıqları, balıqların yaddan çıxıb adları. Hərdən bir dənizdən balıq ovlardıq. Balıqlardan yeyib xoşbəxt olardıq. Qadağa qoydular bu balıqlara, bu balıqlar gedir görəsən hara. Məktəblilər yeyir toyuq dönəri, ona görə yoxdur heç qüvvələri. Boğur məni boğazımın qəhəri, uduruq biz havadakı zəhəri. Dənizə gedib dənizdə çimərdik, sahildə bədəni günə verərdik. Dəniz sahili inan biz tapmırıq, bu dərddən də arzumuza çatmırıq. Bu dənizi imkanlar zəbt edib, özəlləşmiş küpçümüz vardır deyib, görəsən bu dərdi kimə deyək biz? İnanın bu dərdlərdən gülməyir üz. Bilmədik keçən illərin qədrini, indi çəkirik biz dərdi sərini. Şəhla Günay çox sevir Xəzərimi, Bakı küləyi darıyır telimi. Şəhla Günay çox sevir Xəzərimi, Bakı küləyi darıyır telimi.